Ateizm insanlara pozitif düşünceni təlqin edə bilməz. Danışdığı sözler hamısı yalan yalan sözler. Ağlın tətilə çıxması ilə pozitif olmaq mümkün deyil. Ağlın qane eləyən cavablar vermək lazım. Əgər Allahı meydana gətirsən, Allahla şad olsun, hər şeyə də Allah nəzəri ilə baxsan, hər şeyi Allahdan bilsən, bu başqa məsələ. Bunu da mən sizə deyim ki, əgər müsbət baxış Allaha inamdan qaynaqlansa, həyatın təkcə müsbət tərəflərinə bax demir. Həm də mənfi tərəflərinə bax, ağrı acıya da bax, sıxıntılarına da bax deyir. Çünki bu sıxıntıları da sənə, səni sevən Allah göndərib. Bu dərdləri də sev, çünki o da sənə, səni sevən Allahın hədiyəsidir. Olmazdımı ki, Allah mənə bu dərdləri göndərməsin, mən elə cənnətdə yaratsın, qudrəti çatmırdı, qudrəti sonsuzdur, sənin qabiliyyətin çatmırdı ki, bu dünya mərhələ əsindən keçməmiş cənnətə gedəsən. Sənin zaten tutumun çatmırdı buna. Odur ki, dırnaq arası deyirəm, dırnaq arası məcbur qalıb səni bu dünyaya göndərdi. Dırnaq arası deyirəm, məcbur qalıb. Allahu Əkbər deyirsən hər gün namazda, sən böyük Allahla görüşə gedəcəksən. Bu görüşün baş tutması üçün gərək sinxiyyət olsun səninlə onun arasında, uyğunluq olsun. Sən də böyük olasan ki, böyüyə qovuşa biləsən. O böyüklüyün davasıdır bizi bu dünyaya göndəriblər ki, biz böyüyə ki, böyüyə qovuşa bilək. Böyümək üçün bax bu prosesləri keçməliyik, bu sıxıntı ları keçməliyik. Din deyir pozitiv bax. Amma əvvəl bunu bil ki, səni bir mehriban Allah yaradıb, səni çox sevir, sənə məhəbbəti sonsuzdur və nə edirsə sevgidən eləyir. Onda dərdlərə də bax, şadlıqlara da bax, keflərə də bax. İkisində də eyni gözlə bax. İkisindən də ləzzət al. Çünki hamısı sevgi mesajıdır. Hamısının arxasında eşq dayanıb, məhəbbət dayanıb. Məhəbbət səbəbindəndir. Başqa bir səbəb yoxdur. Gəldi İmam Cəfər Sadiq əleyhissəlamın yanına bir kişi, bir səhabə, bir insan. Dedi ki, ağa, mənim bədənimi görürsüz, yara içindədir. Gəldi İmam Cəfər Sadiq əleyhissəlamın yanına, dedi ki, bədənim sirkeliyir, yara içindəyəm, canım bütün ağrıyır. Dua eləyin ki, Allah məni sağaltsın, şəfa versin mənim bu xəstəliyimə. İmam dedi ki, eləyərəm, dua eləyərəm, amma bir söz deyim sənə. Bu dərdi sənə kim verib? Sual verdi ona. Bu dərdi sənə kim verib? Deyir, dərhal cavab verdi ki, Allah verib. Deyir, mən dua eləyərəm, sən şəfa tapasan. Amma birdən Allahın lütfü bunu tələb edir ki, sən bu xəstəlikdə olasan. Onda necə? Deyir, ürək işıqlandı, dedi, onda heç qalsın. Razıyam qalsın. Ondan sonra deyir, elə o xəstəliklə yaşadı. Çatana da deyirdi təbəssüm içində ki, Allahım mənə bu xəstəliyi hədiyyə eləyib. İmamım mənə xəbər verdi. O xəstəliklə də dünyasını dəyişdi. Bu sözü səhv başa düşməyin. Mənası bu deyil ki, biz istəyək, ay Allah məni xəstələndir. Belə dua eləmək qadağandır. Bunu bilin. Hətta belə duada deyirlər eləmin ki, cəza, əməlimin cəzasını dünyada ver. Deyirəm ki, məni bağışdı. Allahın fəzli çatar ki, nə dünyada, nə axirətdə sənə cəza verməz. Bəla istəməyin. Bəla gələndə ondan mübarizə aparın, problemi həll eləməyə çalışın. Xəstəsiz həkimə gedin, müalicə olunun. Bunlar hamısı öz yerində. Amma birdən görürsən ki, xeyr, yol yoxdur. Bu artıq Allahın iradəsidir. Onu sevə-sevə qəbul edirsən. Belə yox, heç də neyim dözümdə, yox, sevə-sevə qəbul edirsən, çünki Allah göndərir, səni sevən Allah. Bax, bu pozitivlik yaxşı pozitivlikdir, bu dinin istədiyi yoldur, bu başqa məsələdir. Yaxında cümə xütbəsində dedim, yaduzdadır, sual verdim sizə, özümə, hamımıza ki, belə bir şükür eləmişsiniz indiyə qədər. Amma öz ürəyində cavab versin. Belə bir şükür eləmişsiniz, ilahi, sənə şükür eləyirəm o neymətlərə görə ki, mənə verməmsən. Mənə vermədiyin neymətlərə görə sənə təşəkkür edirəm. Sənin verməyində bir lütf varsa, verməməyində də bir lütf var. Hər ikisi lütfdir. Lütfün iki təzahürü var. Lütf bu deyil vermək. Lütfün bəzən daha ali təzahürü nədənsə insanı məhrum eləməkdədir. Uşaq deyir atasına ki, kibrit ver. Kibrit ver, yandırım nəm nəysə. Ata bilir ki, evi oda tutacaq, vermir. Uşaq böyüyəndən sonra deyir, ata çox sağ ol, onu da versəydin, evi yandıracaq. Atanın məhəbbəti nəyi tələb edir ki, onu ona verməsin. Biz ancaq istədiklərimizi istəyirik, verəndə şükür edirik, verməyəndə təəssüf, səbr edirik, hələ ən yaxşı halda. Allahım bizə nəyisə verməməyində mən sual verirəm sizə. Hamısı məntiqli insanlardır burada oturanlar. Allahın bizə nəyisə verməməyində sevgidən başqa bir səbəb ola bilər. Oturun fikirləşin, görün, başqa nə səbəb tapırsınız. Xahiş edirəm, da vaxt çatıb da bu məsələləri həll eləyək özünüz üçün. Niyə görə vermir? Gücü çatmır verməyə, nəuzubillah. Allah Quranda neçin deyir, hər şeyə qadirəm. Yəni bilin ki, qudrətim sonsuzdur. Bizi çox istəmir, yox, çox istəyir ki, yaradıb. Niyə istəməsin? Niyə vermir? Nəuzubillah, 100 dəfə əstəğfurullah, xəsisliyə eləyir, Allaha bunu necə nisbət verə bilərik? Deməli, verməməyin yeganə səbəbi budur ki, bizi çox istəyir, vermir.
Başka bir səbəb tapa bilmirik. Bunu biləndən sonra sevinməyinə dəyər vermədiyinə görə. Ağıllı adamlar sevinir, təşəkkür edir. Bayaq dediyim məktəb nədir? Pozitivlik məktəbi. Nədir? Deyir ki, müsbətə bax, nəyin var ona bax. Nəyin yoxdur ona baxma ki qanım qaralmasın. Nəyin var ona bax kef elə. Dindir, nəyin yoxdur ya da bax, nəyin var da bax. Nəyin yoxdur ya bax və yoxlara görə təşəkkür elə. Şükür sənə ki, məndə filan şey yoxdur. Deməli, xeyrimə deyil ki, yoxdur. Xeyrimə olsaydı, mənə yetirmişdin onu. Onlar deyir, nəyin var, ona diqqət elə, ləzzət al. Din deyir, nəyin var, bu yox məsələsidir. İndi nəyin var, ona diqqət elə və dalıca da onu sənə verənə fikir ver. Ondan ləzzət al ki, o sənə verib bunu. Görürsünüz nə qədər gözəldir. O deyir, nəyin yoxdur ona baxma, narahat olmayasan. Din deyir, bax, sevin ki, filan şeyim yoxdur. Çünki olsaydı ziyanım olardı. Allah var axı, verməyibsə deməli xeyrimədir. O deyir ki, nəyin var ona bax, ləzzət al. Din deyir, nəyin var ona bax, dalıca da onu yetirənə bax, onu bəxş eləyənə bax, ondan ləzzət al ki, gör kim verib mənə bu neyməti. Gör kimin hədiyəsidir. Və belə ləzzət içində yaşa. Ləzzətlə yaşamağı həll elədi, 2 dəqiqənin içində kitabda danışmaq da asandır, amma gəlin başlayaq belə yaşamağa. Sırf filan şeyin var deyə ləzzət alma, onu sənə verənin məhəbbətindən ləzzət al. Çünki mən kiməm ki, sən məni sevirsən? Allah, sən Allahsan, məni sevirsən. Allaha bağlı müsbət baxış budur, din bunu istəyir bizdən. Bu iman nə qədər ləzzət bəxş eləyir həyata? Allaha and olsun xanım Zəhra məclisində deyirəm. Bu imandan başqa heç bir dünya görüşü həyata ləzzət verə bilməz. Nə deyirlərsə yalan sözlərdir. And olsun xanım Fatimə Zəhranın Allahına. Nə qədər sözlərini bəzəsinlər, düzəsinlər, xeyri yoxdur ki, yoxdur. Ləzzətlə yaşamaq istəyirsən, yol budur. Qəbul edirsən elə, eləmirsənsə, sən ləzzətlə yaşaya bilməyəcəksən. Günə neçə litr içki içsəndə xeyri yox. Heç bir xeyri yox. Ağrın acın çoxalacaq, bədbəxtçiliyin, giriftarçılığın çoxalacaq. Həyat onda ləzzət verir ki, onu Allahdan biləsən. Onun yeganə yolu odur. Və bu həyatı yaşadıqca Allaha məhəbbətin artır. Danışdıqca adam xəcalət çəkir ki, mən kiməm ki, bu sözləri danışıram, amma bağışlayın, güzəşt eləyin. Məclis tələb eləyir, adı xanım Zəhra məclisidir, xırda kiçik şeylərdən danışmaq layiq deyil xanım Zəhranın adına. Yoxsa mən bu sözlərin əhli deyiləm. Xanım Zəhra məclisidir deyə sözü Allahın iradəsidir, bəlkə Allahın məsləhətidir ki, biraz ali sözlərdən danışaq. Həyatı Allahın hədiyəsi bilirsən, ləzzətlə yaşayırsan, yavaş-yavaş bir yerə çatırsan ki, Allahdan ləzzət istəmək əvəzinə, deyirsən ki, ilahi, sən özün mənim ləzzətimsən, dadımsan. Sənin özündən ləzzət alıram. Sənin varlığın mənim ləzzətimdir. Demirsən, ilahi, filan istəyimi ver, filan istəyimi ver. Onları da dua eləyirsən, amma əsas arzun bu deyil. Deyirsən ki, Əntə təkunu kəmə uxib. İlahi, sən mən istəyən Allahsan. Mənim istədiyim Allahsan. Mən fitrətimə müraciət elədim. Mən insan. Fitrətimə müraciət elədim. Gördüm ki, bir, mən Allah istəyirəm. Heç bir kitab oxumamışdım. Mən insan, fitrətimə müraciət elədim, gördüm bir, mən Allah istəyirəm, mən başımın üstündə Allah istəyirəm ki, olsun, belə qorxuram, vəhşətə düşürəm, mən Allah istəyirəm. İkinci gördüm ki, mən filan Allah istəyirəm, rəhimli olsun, mehriban olsun, qüdrət sonsuz olsun ki, onu arxalana bilim, alim olsun ki, dərdlərimdən xəbərdar olsun, səddarul uyub olsun, eyblərim örtsün, bütün sifətlərini qəlbim istəyirdi. Sonra baxdım, gördüm elə mənim istədiyim Allah sənsən, fitrətimin istədiyi Allah sənsən. Allah əvvəl fitrətimizə qoyub onu istəmək, sonra bizi yaradıb. Biz də ürəyimizə qulaq assaq görərik ki, Quranda tərif olunan Allah adları şey gedir. Hamısı ürəyimizin istəyidir. Biz belə Allahımızın olmasını istəyirdik. Mən irfanın fövqündən danışıram sizə. Əlinin sözüdür bu. Əleyhissalamın. Əntə təkunu kəmə uhib. Sən mənim istədiyim Allahsın. Elə mən sənin kimi Allahım olmasını arzulayardım. Baxdım, gördüm, sən varsanmış. Varsan və mən səni istəyirəm. Və keyf eləyirsən bu Allahın səni yaratdığına görə. Və hər an səninlə olduğuna görə və əbədi səninlə olacağına görə. Qarşıda hələ lap xoş günlər var. Ləzzətli günlər hələ qabaqdadır. Keyf eləyirsən, həyat keyfi deyəndə bax, bunu nəzərdə tuturlar. Mən varam, nə qəmim var və Allahımla yaşayıram. Mənə başqa heç nə lazım deyil. İndi görün, nə maraqlı söz deyirəm. Maraqlı ona görə ki, inanın bunu peyğəmbərlər bizə başa salır. Onların sözüdür maraqlı, dəyərli. Onu sevəndən sonra da heç nəyi sevmirsən. Hər şeyi onun şuasında sevirsən. Məqam istəmirsən, məqamdan qaçırsan.
Uşağı görmürsən, bəzi uşaqlar var, anasından yapışıb. Biri gəldi, necəsən, qaçır, sığınır, üzünü çevirir o ana, qorxur, hər şeydən qorxur. Ananın isti qucağından başqa heç nə istəmir. Hər şeyin rahatçılığını pozur. İnsan bir yerə çatır ki, Allahı istəyir və Allahdan qeyri şeylər onun diqqətini yayındırır, mane olur. Hər şeydən qaçır, sığınır Allaha.